Proqramdan qeydiyyatdan keçdikdən sonra ekranı aşağı sürüşdürərək yığma, hər saat başı bu yığma sözündən oradan qazanclar əldə edə bilərsiniz. Səhifəni yeniləyərək referallarınızdan da qazanc əldə edə bilərsiniz. Mənim kimi burada gördüyünüz kimi kimsə əgər hər hansı bir şey ödəniş edib nəyisə alırsa, oradan onun faizi hissə gəlir. Aşağı sürüşdürərək siz mənim aktiv referallarımı görürsünüz. Aktiv yerinə toxunaraq hər referaldan da dəvət etdiyiniz adamdan da burada yığmaq sözünü basaraq hər saat başı ödənişləri ala bilərsiniz. Hər gün yenilənəndə burada yuxarıda sandıqlar olur və sandıqları açılış eləyərək hər hansı dördündən birini seçib o pulu da siz balansa əlavə eləyə bilərsiniz. Ekranı sürüşdürərək yığma sözünü basırsınız. Burada çarx var, çarxı çevirə bilərsiniz. 5 dənə fırlada bilərsiniz. Ən yüksək nəticəni mən misal üçün bir dəfə çevirdim, xoşum gəlmədi rəqəmlə, bir daha təzədən çevirirəm. Əgər istəyirəmsə onu götürürəm, istəmirəmsə yenidən fırladıb, misal üçün ən yüksək məbləğ çıxana qədər fırlada bilərəm. Götürürəm, onu da coinlərə əlavə eləyirəm. Stop deyəndə stoplayır. Yanındakı oyunlarda oynaya bilərsiniz eyni zamanda. Bunu da yığmağa əlavə eləyirəm. Ekranı aşağı sürüşdürərək aktiv yazılan yerə girib öz linkimi də dostlarımla paylaşa bilərəm. Bu mənim referral linkimdir. Siz mənim qeydiyyatımdan keçdikdən sonra öz dostlarınızla da linki paylaşa bilərsiniz və mən tez-tez yenə də bura girib yoxlayıram ki, mənim əlavə olaraq hər hansı bir referalım ödənişli oyunlardan istifadə edibsə, onların da faizlərini toplayıram. Elə burada gözünüzün qabağında 1 manat neçə qəpik ödəniş alıram. Baxın, aşağı sürüşdürəndə 1 manat 80 qəpik ödəniş alıram. Hər level tamamladıqca burada yuxarıda bir Grand Box yeri də açılır. Grand Box bağlı sözünü basdıqdan sonra görürsünüz Grand Box. Bu dördündən də birini seçirsiniz və onun da pulunu öz pulunuza əlavə eləyə bilirsiniz və hər saat başı bunu təkrarlaya bilərsiniz yığmaq sözü ilə birlikdə.